olsun, mən rahat edirsən. Tez sözünü de getirəm. Deyə bilmirəm axı. Deyə bilmirsən, niyə çağırmışsan məni? Bana yalvarıram, qurban olun. Bir dəqiqə hər şey yadından çıxdı, bir dənə gözlərimin içində, bana nə olar? Mən sən o iki gözlərdə nifrət edirəm, dur. Bana yaxşı olsun. Nifrət elə. Heç olmasa gözlərini yum, məni hiss eləməyə çalış. Xahiş edirəm sənə, Allah haqqı hiss eləyəcəksən. Bir dənə gözlərini yum, hiss eləməyə çalış mənə. Sən elə bilirsən, mən səni hiss eləmirəm. Doğrudan elə bilirsən, hiss eləmirəm mən səni. Mən səni hiss eləyirəm, çox yaxşı hiss eləyirəm. Bilirsən, nə hiss eləyirəm sənə? Nə? Səni nifrət hiss eləyirəm, Tural. Öldürmək istəyirəm, Tural, səni. Nifrət eləyirəm sənə, Tural. Bana Allah haqqı, mən səni doğurduğunu sevirəm. Səndən əl çəkən deyiləm bu. Bu gədə deyil. Ay qız, heç qonaq pəvərin yoxdur. Adam qonaq qapda saxlayar. Gəl nə bala, gəlin keçin içəri. Gülşən qrup yoldaşlarımdır. Hədiyə vaxtıdır, yeməklər soyulur. Xoş gəlmisiniz, belə həmişə siz gələsiniz. Anandır. Xeyr, yaxın qohumuyam. Keçin, keçin, xoş gəlmisiniz, keçin içəri. Gəlin, keçin. Gəlin, gəlin, keç qızım, keç, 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 keç. Salam demiş, doğumda el soyadan, doğumda. Bunun burada ne işi var? Her şeyi danışacağım. Ben Gülşen'in... Ben Gülşen'in... uzak kohmuyum. Ona göre kızı bezmiştin ha? Ha? Niyetim pis değildi. Gülşen istemedi, ben de el çektim. İnan o. Geçin içeri. Uzak yol gelmişsiniz. Fərid əmi. Axşamınız xeyir. Axşamınız xeyir. Gəlin, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Qonaqlar sizdən qabaq gəlir. Kimdir ki? Gülşen grup yoldaşları. Onlar burada ne yiyor? Gülşen evli olduğumuzu demeyip onlara. Ben de Gülşen'i sındırmadım. Fərid Hanım, sen de özünü yandırma. Güya bu ev senin evindir. Kesin hoş geldiniz. Gel. Akşamın seyir. Akşamın seyir. Gülşen atası anası. Allah'ım ya. Şad oldu. Şad oldu. Evet. Bana oğlu ne sefer oldu. Ama oğlu hoş gelmişsin. Hoş geldin olsun. İşte zendi dediler, tezili gitmeliyim. İki dəyişək hazırda tərpanım. Oldu. Ne var mı? Sağ ol, ne var? İşte bizler. Sağlıktan da yok hafta. Değilin belki biz orta otora keçek ya. Küçük. Sağ ol, vardı. Uşaklar bizi bağışlayın, biz orta otora keçek. Siz eğlenin. Yok be dayı, böyle olmaz. Narahat olmayın, narahat olmayın. Nasıl yakışı olmaz? Hey, bir ötürü eğlenin sana. Bak, aç da şey. Buraya uçtasın, ne diyeyim? Al, az, az. Az koyun. İyi, iyi. Bak,
Yenə bax görəcəksən sən bu günləri. Bəli. Yaxşı gör. Hazır. Sonra nə? Sonra nə? Hayır. Mənim. Nüsrət nəfəs al da bir dənə sərif çəkdirək sonra yeyərsən. Çəkil baxdı qoçlar bizi yeyəcək. Nə oldu? Bu nə deyirsən ki, evi yığışdı gətirmişsən bura. Aa, sən nə edirsən? Xəstə sən Nüsrət. Gizgiz danışma, bufetdə sabah nə yiyəcək? Ağzından ölü. Dedim də bunu çıxartmayaq da çölə, bunun çöllüyü yoxdur da. Uşaqlar, siz niyə yemirsiniz? Mən gərək suşi sifariş verərdim özüm. Nə? Ata şəhərlə suşi. Küçüm çörək yiyik də. Özə bunu yiyib qutalandan sonra qəşəb də kafedə oturalıq, hə? Bu da bizim hədiyəmizdir. Haydi, çəkədə qalıb üstündə. Haydəcə, qəstə saxlam sənə, baxalıdaq ona görə. O yolları keçmişik. Çox sağ olun uşaqlar. Niyə belə əziyyət çəkirdiniz ki? Sizin özünüz elə... Stop! Özümüz hədiyə ya, düz bildim, onu deyəcəm. Eyv yox, sabah qaytalar hədiyə. Al bunu. Onu əldər, əldər, sabah əldər. Nüsrət. Qaytar. Qaytar da, sənlə də zarafat eləmək olmur. Al, hədiyəmə qalmışım. Görə bilməm, mən 10 manata basım olmaz anam. Nəsə. Soxlu bəy. Gülşən, olar bir dənə söz deyim. Buyur, buyur. Sağ ol, kişi bala. Bax, indi biz birinci kursda yox da hamımız. Gün o gün olsun, arzu edirəm ki, dördüncü kursu qutaraq belə. Ali savadlı olaq, diplomumuz olsun belə. Olaq ali savadlı, belə nəsə işləyək, maraqlı nəsə eləyək belə. Şey, sən ala bu tüpü ye, başı-başı asal türəvi. Öz adından da aşağı, bəlkə mən savadlı olmaq istəmirəm. Mənim öz arzularım var, planlarım var. Universitetdə oxuyub bir savad olmaq istəyən başqa nə arzu ola bilər ki? Sən belə elə də, sən bala-bala geyir evə, biz gəlirik yaxşı, çatdın zəng elə. Bu, torta, ne bu az gündə torta da olur, sən zəng. Keçən dəfədə az gündə olub arzu tutabilməmişəm, şanlı azadı qoyardım, bir şey eləyərdik. Tort da var. Tort da var, gətir də bəz. Duray, ara. Tətmən də olur. Yaxşında, siz yiyin, mən gedim çayları gətirəm. Nah, salatı ver, salatı, sən zəng, salatı. Bəh, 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 Ətok, nə oldu? Tanrı, ətok, gətlərə bala! Sənin bu evdə nə mi? O xəkəyə də ver, qaşıq, yeçə qaşıq. Burnumuzdan gətirdim. Yeçə qaşıq, o zaman bir əlli ol, bir təpən ol. Şu, ətok, nə oldu? Vay! Qutar da, Nüsrət. Qutar, anam, sağ, sabah. Bu mərk söhbətində sənin dəlin var, ha? İnci, mən sənin xətrivi çox istəyirəm. İstəmirəm ki, sən bu məsələyə qarışasan. Nə də ki, müəllimi bu məsələyə qatasan. Qatsam, məni satacaqsan? Səni mənə satdığın kimi. Çıx, get! Küsürsən mənə? Çıx, get deyirəm sənə! Bir də məni danışdırma. Sabahın xeyir, əmi. Sabahın xeyir, oğlum. Züleyha! Ay Züleyha! Dur gəl uşağa çay süz.
İmkan vermedin ayağa. Ne olur? Sessiz bütün evi götürür be. Bağışla kızım. Bundan sonra yavaş danışarız. Ne danışır bunlar aybolak? Hem dostum düz deyirdi. Öyle özüm süzerdim de yiyip çayı zaten. Ha mama. Ne? 5 lira. Ha? Bu ne süfrədir? Niye kardeşimi gönderen yağdan, baldan, pendirden getirip koymursan süfrəyə? Ya Mettin, uşaq her gün yiyir de. Kardeşine deyin yine göndersin. Ama biri sen ne olur? Ataban litseye kabul olup, böyle maraqlı yere. Yalan deme. Allah hakkı. Benim kardeşim uşaqları savatlıdır da. Kadınızı alalım ikinizin de. Gedim dərsiyə gecikirəm. Gözlə. Gözlə bir yerdə çıxaq. Uşağa yemək qoymamışam. Yatımdan çıxıb. Çok sağ ol Emi dostu. Sen olmasaydın pul çatdıramazdım. Böyle imkan yok diye. Gelin. Gelin. Sağ ol. Sağ ol, sağ ol. Sen olmasaydın pul çatdırabilmezdim. Cehenneme çatdır. Görürsün. Sen kimle yazışırsın? Güya bilmirsin Ayana. Dur gel çay çöreğini ye. Sonra da evleri yıkıştıraq. Bu pencereleri de açıp koy koynini ye evden çekilsin. Çay da değiş soyuqdur. Yaxşı. Bunları yeni gizlətmisən? Nədir? Hamısını yetimçi yeməli idi. Ölmüşdür Züleyha. Dəhşətsən, sən ayağına. Necə qandamamalı, necə qandamamalı. Təmiz bədən də. Salam eləyəkim, necəsin? Yox, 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 Arxan, öz bədənimdir. Nə protein, nə plan şey, nə danışsın. Təmiz süsün, yox, işləyirəm də. Bu oğlum, təmiz süsəyid dedi ki, mən... Abına bak ya. Ay kör. Kirəcəksən badım zandığı ala da. Müsrət. Bu dəqiqə elə xoşbəxtəm ki. Dediklərini cız deyiləmir. Sənə cız deyiləm eləyib. Kül sənin kişi baş bura. Bu evi yerə soxun. Buna bak ya. Çoşma ya. Dərsi geç girik. Buruşasın da mən səsim. Düz. Görmüşsən onu. Düz. Abi bebe, şimdi bize demeyeceksin kimden yazışırsan ha? Sizin şaka düşmeye bizi istemem. Ha, buna bak göz çekişme benim, yalan. Abi ben şaka düşmeyeyim. Kere hansısa kız ben koyup, sen hansısın. İmkan ver biraz şoka düşey, daha ne süre? Şahlar, öz aramızda kalsın. İnci ben Instagram'da dostluk at. Diyeceğini. Yakışı yok. Sağ ol. İnci? Sabahınız xeyir, gözəl qonşular. Gününüz aydın olsun, ömrünüz bahar təravətli. Hayır. Nəsə, yaşasın sevmək, yaşasın sevilmək. I love you.
Başa düşmedim, ne sevgi? Nusret, keç de keç. Nusret, keç. Adıma deyirler, soğan yemersen ağzından neyin gel? Sana gördü kız gitti. Dünün tez yaptın? Yo, biraz ders okudum, sonra yattım. Hansı otakta girdin dersini? Ne? Dinem, hansı parkta girdin dersini? Hanım. Ben meseleni öğrenmemiş, kışkır bağır salan değilim. Gözledim sen danışasan, sen de yalan danışmanı seçtin. Ben sana hiç ne demedim. Öyle problem de oldu ki, sen nesil demedin. Ben bu sözü dilime getirmeyi istemiyorum. Ama turalım Mert söhbetini. Yok yok Mert. Mert söhbetin bana adiyatı yoktur Murat. Dünen Tural'la niye görüşürdün? Vallahi. Gördüm, narahatsın. Ben de gittim, Tural'dan öğrendim kızın kimliğini. Onun için görüşmüştüm. Bana yalan danış. Ben sana hiç yalan danışmamışım ki kardeş. Ben Tural'ın ağzından söz almak istedim. Düzün bilmek istedim her şeyini. Ona göre görüştüm. Başka işin. İnandım sana. Ama bu defa. Bir de ne baksa, harası gideceksen ise, ne söyleyeceksen ise, ben her şeyi kabaksızdan bilmeliyim. Yaş kakış. Bir de olmaz. Murad benim sen ne dedi? Rədd ol buradan. Eşitmirsən rədd ol. Kaş sen bütün istediklerini edə biləydin bana. Mənim istediğim heç neyini. Sadece rehber. Deyirəm, adamda sifət lazım ya. Bu boyda elədiyindən sonra elə utanmaz utanmaz evinə kim gedib. Əsas odur səhvini başa düşdü. Başa düşdü. Bir də gördün səni ona ərə verdilər. Dəli sən sən. Gülşen oyanda uşağı oxşayır. Qoğal sifətin. İnci yaxşısan. Sənə qalmayım. Hmm.
Banu. Nəsə olub? Yaxşısan? Murad Mər söhbətimdən əşbələnirdi. Ona görə pis olmuşdu. Uşaqlar, deyirəm bəlkə axşam bowlingə gidək, hə? Kim razıdırsa əlin qaldısın. Mən oynaya bilmirəm axı. Deməli, bala kişi, elə bil ki, qoyunluva canavar yaxınlaşır, yerdən daşı götürüb atırsan canavara. Yəni, elə bir şey. Uşaqlar, Afaq dünyaya gələndə ilk sözü bir sizdən olub, mama papa olmayıb. Bowling olur. Ya mama bomba pişirdi ya ha. Ləzzətli qızlar olar ona. Bomba temalar olar ha. Bax, indidən deyirəm Anisa. Sən öl orada kiməsə sataşsan, səni tanımırıq. Ama mənə tanımayan oğul özünü tanır, başa düşün. Mənim əvəsim yoxdur. Ya da heç mənim də. Mən də yoxam. Bu nə deyə lan? Elə bir hamının evində uşaq ağlayır. Sağ ol uşaqlar. Murad mənim, sizdə də ağlayır uşaq. Evdir. Sürət, biraz da belə danışsan başın ağlayacaq. Otur aşağı. Nə deyil, hamının üzrünə zəhirmar yağın. Adam istəyir soxmağa da həvəsi yoxdur. Dura gəl öfəyə. Narahat olma, dərs danışmayacaqsan. Əzbər bildiyin bir sevgi şeiridir. Başa düşmədim mən. Yəni... Həmişə dərs keçmək olmaz da, arada... Beyin dincəlməlidir. İşidirik səni. Mənim üzr istəyirəm, zakaz eləmək olar belə nəsə. Dən, ləzzətli ana şeir var ya, onun içində bir dən. İmkan verək, öz bildiyi şeir etsin. Hər gün adınla başlayacağım. Hər gün adınla bitirəcəyim. Səni rüyalarda oxşayacağım. Səni xəyallarda itirəcəyim. Sən məni heç zaman duymayacaqsan. Mən bütün ömrünü istəyəcəyim. Sən mənə məhəl də qoymayacaqsan. Mən səni həmişə səsləyəcəyəm. Hər gün mənim üçün doğulacaqsan. Hər gün mənim üçün yoxalacaqsan. Mənim sevincim də sən olacaqsan. Mənim kədərim də sən olacaqsan. Mən sənin adına hər saat... Hər an qəlbimdə məktublar yollayacağım. Sən heç vaxt yadımdan çıxmayacaqsan. Mən heç vaxt yadımda qalmayacağım. Beləcə həsrətlə mən qalacağım. Böyük əzabından şad olacaqam. Sən mənə həyatda ən doğma adam, mən sənə yaddan da yad olacaqam.
Sen ömür edeceksin ayrı adamla. Ben kimim, neçiyim bilmeyeceksin. Bir gün bu hayattan senin adınla göçüp gideceğim bilmeyeceksin. Ətimizi töktünə inanırsan. Oğlan sevən çıxıb da başımıza. Ağıllı olun ha. Məlim, üzülsəm, olar mı mən də şey deyim? Sözün düzü bu şehir mən elə birbaşa həyatımdan bağlıdır. Vüsat, yəni zaydı bestibə. Çibitok, yəni sarıbı bestibə. Vüsadu, uvidir, maninkıva barana. Mə, znaşdu, etaya bestibə. Hüsrət, bu dediğin şehrin mənasını bilirsən. Əlbəttə, deyir, bağa girmərəm sənsiz, gülü dərmərəm sənsiz. Bağda quzu mələsə, bil ki, o mənəm sənsiz. Yaxşı, indi dərs danış. Nə olub, nə olub? Kasım balası bir tənə lövhəyə çıxan kimi. Deyil, gələ. Necə xoşbaxtım ama. Gözəlliyi də məndə, bax da məndə. Özüm də Frans qrupda qaldım, 200 manata. Çıxa bilərsiniz. Məllim. Siz kızların reaksiyasını öğrenmek için Tural'a şehirde dizdirdiniz. Hı. Ama tutabilmedim söhbet kimden gelir. Ben daha gizledebilmeyeceğim. Size diyeceğim kızın kim olduğunu. Tural şehir elə dedi ki, bütün hayatım Leyli kimi gözümün qabağından keçdi. Oo, qrupumuzda nakam sevgi yaşayanlar da var. Başdan özüm qatıqlanmışam. Salam sizə görə oldu. Mənim pis vaxtım. Ha, saxla görə. Sensiz. Ha. Ha. Qodur. Dilin çıxıb ha sən, ha? Ha. Sən də bütün günü Pərvizinin altısı kimi gəlsən. Daha yalfaq. Sizə nə olub? Ola, nəyə bölüşdürə bilmirsiniz? Elə bir şey olmuyor. Elə bir qrupda oxuyuruq. Nə olub, nə məsələdir? Tura. Get topunla. Heç nə bəziləri. Sen göreceksin sen! Ne diyeceksin? Göreceksin! Sen ne dursan hemen? Şoksuz amınız!
Bunların arasında nəsə var. Amma tutanmıram. Murad, yaxşısan? Mən də deyirəm, Gülşən nəsə vaxtı niyə dərsə gəlmir? Tural da şeir deyəndə ona görə kövrəldə. Amma xahiş edirəm, bu məsələni böyütmə. Gülşən atası biraz qəribə adamdır. Bilsə qız oxumağa qoymayacaq. Bu nə deyə? Mənim sevgilim dərd çəkir, mən niyə yaşayıram? Yaxşı ki varsan. Sənə bir sürprizim var. Nə? Bugün işin yoxdur. Nə? Onda bugün mənimsən. Kızım? Hayatım. Neye gülsün? Hiç, kızlarla danışıram. Ne oldu bala? Tələbə dərsdən çıxıb marşrutu gözləyən kimi sən də incidən məktubu gözləyirsən, hə? Bənzətməni yesinlər, Nusrət. Əşki ver, hə, nə bax, özüm mənə oxşadım. Kölə deyir, kölə. Yes! Ne oldu bala? Ayaqa niyə döyürsən? İnci qapının ağzında mənim üçün hədiyə qoyub. Yaxşı. İndi bunu gizləyəcək, özümdə ol. Sən öl. Gül kimi uşaqdır, baş. Açma, açma, açma! Bomba, sən əyil, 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 əyil! O, gəl, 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 bombadır, sən öl bombadır. Ya, bu nə patlayacaq? Al, sən, al, al, al! Ver bura! Al, gəl, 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 əyil! Al, ver! Uşaq! Gələ, gələ. Bomba diyor. Açdı, aç, görək, nə doldu? Sənə bomba diyor, ha? Aşta, yüreğimizi çekti, aşta, yan görüm be. Hoppa. Külüşsen kişi baş var. Ben dedim de bomba atla, buna bana külle gönderim. O boyda kız bura. Valla sen bilmezsen, ne bu nedir? Bu değil sevgi mehbet, ha? Bu değil, bu boyda niçeydi sen görüşürsen onu. Kakan askeriydi o, daha bu külle ona göredir. Siz git danışma askerde kurban. Askeriydi ne? Dur al dur. Sen bomba verme şimdi bir şey sen can. Ye. Tullan buradan. Ha? Ye tullan buradan. Gel, gel. Az, hazırlaş, birazdan gelirik zaksa ərzə verməyə. Nə? Nə, nə? Daha 18 yaşında oldu da uşaqsa deyirsən ki. Elşad, bugün yorğunam, bəlkə... Məndən də çox yorulmuşsan. Bütün gün avtobus donbunun sözünü eşitmişəm, sən də bir tərəfdən. Dedim hazırlaş, deməli hazırlaş. Gedim avtobusu təhvil verim. Gəlirəm, gedək. Eşitdin? Məşəni çox sevirəm. Dediysən, bu boyda Məşəni prinsipə girin. Baxırsan. Baxmaq bunlandır. Elə olsa deyəkin ki, borcun üstündə batardım.
səsini eşidirsən? Gələk baxaq. İstəyirsənsə baxaq. Gələk birinci kim çatacaq? Ayfıqır. Ha? Darıxacam, əmim. Hələ mənə demirsən, bala. Görəsən, o gün nə vaxt gəlib çatacaq? Hansı gün? Necə nə hansı gün? Evlənəcəyimiz gün də. Hə, evlənəcəyimiz gün. Deyim də, demişəm də mən sənə. Əm oğlu. Gizlən. Niyə boşa düşmədim? Şimdi ki, siz tərəfdə qalır? Yox, İstu xurdu kətdən gəlib bizim evdə qalır. Başa düşmədim. Mənim sevdiyim qızın evində başqa oğlan qalır, ha? Sima, bax, nə edirsən elə, necə edirsən elə, onu gədən rədd elə evdən geçsin, eşitdin? Ay, ana! Ana! Ay, ha bax, hanım! Ana! Allah bilir, anam hansı qonşudadır. Hə, bu nağızı qızışdırıb yanmır ki. Gülşən! Gülüm! Gülşən! Gülüm! Görürsün, uşaqlar bowlingə getdilər. Belə maraqlıdır, gedəydin də onlarla. Ana yox, Bowling. First dedim də, elə belə. Baş, bax. Özü darıxdırma, sıxma. Ana, elə yox, baribol döyür, vur. Ana, gözü yox, gözü yox. Bir də bana. Ay, nəvi qarpızdır, göz ay çıxırda. Nə qoy rəqt olsun. Qoy rəqt olsun, ay, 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 Sən zəmin ver, telefonla biraz oynayayım. Nə yersən ki? Valla darıxdın deyilə bir kitabxanaya gəlmişik sənə. Yəni bir çaydan zətdən nəsə bir su təklif eləmirsən də. Evə gəlmişik. Yaxşı, gözdə gətirirəm. İndi görərsən, Tural.
ne oldu? Desem benzin kurtardı. İnci, sen maşın sürende bakmışsan benzini var ya yok? Murat enine inleyecek. Hiç. Sehere kadar gözleyeceğim. Ne? Düşünmeni, gece sehere çatana kadar düşünmeni. Gözün yuhuya dalana kadar düşünmeni. Zalımın zulmünden kağız kalemi tabana kadar göz seni aktarana kadar düşünmeni. Gece sehere çatana kadar düşünmeni. Gözün yuhuya dalana kadar düşünmeni. Zalımın zulmünden kağız kalemi tabana kadar göz seni aktarana kadar salma ya da. Ne bağda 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 arkası içe gider ya da düşer sevgili yar. İntizarı ömrü gider sevgi biter bir gün gözlerimde. Benim sevgim benim sözlerimde. Hayallarım niye yarım kaldı hayallarım. Ben ağlaram geceleri seni ben yuhuda görüp sayaklaram. Çırdığım onca şekiller bir de yazdığım mektubu okuyun ben ağlaram. Düşün beni. Düşün beni. Düşün beni. Zalımın zulmünden kağız kalemi tabana kadar göz seni yaktarana kadar. Yazar senden şair, yazar gece. Bir gün vakti gelir, bir gün bezer gece. Seher'i unutma.